Sentyabrın 25-i səhər saatlarında Xankəndini tərk edənlərdən separatçıların keçmiş lideri Ruben Vardanyanın da olduğu bildirilib. Vardanyan gizlicə keçmək üçün qeyri-adi üsula əl atmağa çalışıb. Bizim media xəbər verir ki, Vardanyan Laçın sərhəd buraxılış məntəqəsini rahat keçmək üçün əsil erməni adına layiq davranaraq qadın libasından istifadə edib. O sərhəd buraxılış məntəqəsinə çatmamış anlayıb ki, kimliyi texniki vasitələrlə müəyyənləşdiriləcək və buna görə də yenidən Xankəndiyə qayıtmalı olub. Vardanyanın qadın geyimi seçməsi təsadüf deyil. Separatçı Vardanyan çox gözəl bilir ki, Azərbaycan əskəri mülki əhaliyə, xüsusilə də qadın və uşaqlara hər zaman humanist davranır. Lakin Azərbaycanın hüquq mühafizə orqanlarının peşəkarlığını dərk edərək qadın paltarı ilə qaçmaq niyyətinin mümkünsüz olduğunu da anlayıb.